Salam, bu videoda ağıllı ev cihazlarının bir-biri ilə danışdıqları dil olan protokollar haqqında söhbət açacağıq. Soft cihazlarını istifadə etdikdə qarşımıza 3 əsas texnologiya çıxır. Bunlar Wi-Fi, Zigbee və RF texnologiyasıdır. Ağıllı ev sistemlərində bundan başqa protokollar da mövcuddur. Hansı cihazın harda tətbiq edilməsi üçün bu protokolları bir-birindən ayırd etmək mümkündür. Wi-Fi protokolu ən geniş yayılmış və hamımızın tanıdığı bir texnologiyadır. Cihazların qoşulması üçün xüsusi bir mərkəzi qurğuya ehtiyac yoxdur. Ağıllı ev sistemləri cihazları Wi-Fi şəbəkəsinin yalnız 2.4 GHz tezlikdə olan kanalına qoşulurlar. Səbəb isə daha uzaq məsafəyə siqnalın göndərilməsi ilə bağlıdır. Wi-Fi ilə işləyən cihazlar əsas etibarilə birbaşa 220 voltla çalışan modullar. Sensorlar isə daha çox Zigbee texnologiyasını dəstəkləyir. Zigbee protokolu daha az enerji ilə çalışan və internetdən asılı olmayan cihazlar üçün xarakterik olan bir protokoldur. Bu protokolda cihazlar mütləq mərkəzi idarəetmə sistemi olan bridge, başqa adlı desək, haba qoşulur. Lakin telefonla idarə etmə məsələləri üçün mütləq bridge də internetə qoşulu olmalıdır. Bundan başqa bütün aşağı enerji sərfiyyatı olan, xüsusən sensor cihazları Zigbee texnologiyası ilə işləyirlər. Həmçinin Zigbee cihazları öz aralarında mesh şəbəkəsi qurur. Yəni, enerjiyə bağlı olan hər bir cihaz digər cihaza siqnal ötürərək öz əhatə dairəsini daha da genişləndirir. Burada koordinator, router və end device adlı cihazlar mövcuddur. Koordinator kimi bridge, router kimi birbaşa enerji ilə qidalanan qurğular, end device kimi isə batareya ilə qidalanan sensorlar aid edilir. Əgər koordinatorun siqnalı end device-a, yəni sensorlara gedib çata bilməzsə, bu zaman routerun burada olan əsas funksiyası bridge-dən gələn siqnalı götürərək sanki təkrarlayıcı kimi qarşı tərəfdə olan end device-a, yəni sensora ötürmüş olur. RF radio frekans 433 MHz tezliklə işləyən sadə və köhnə bir protokoldur. Daha çox pultla məsafədən idarə etmək üçün istifadə olunur. Burada idarə edici kimi idarə etmə pultundan, qəbul edici kimi isə uyğun RF dəstəkli relay və digər modullardan istifadə olunur. İdarə etmə məsafəsi nisbətən məhduddur. Təxminən 10-15 metr olaraq qeyd edilir. Bununla da biz video dərslərimizin ikinci blokunu bitirdik. Növbəti blokda Sonoff məhsulları əsasından ağıllı ev sistemləri üzrə praktiki işlər görəcəyik.